Göründüyü kimi burada modul A'nın xassəsini qeyd eləmişəm. Modul A bərabərdir A. A sıfırdan böyük qiymətlər aldıqda. Modul A bərabərdir mənfi A. A sıfırdan kiçik qiymətlər aldıqda. Burada nəyə görə mənfi olduğunu göstərmək üçün bir dənə nümunə göstərmişəm. A bərabərdir məsələn mənfi 4 olduqda. Modul A bərabərdir mənfi 4-dən müsbət 4 çıxır. Burada mənfi A da bərabərdir mənfi, mənfi 4. Bu mənfi mənfinin müsbət edir, olur müsbət 4. Və beləliklə biz modul A'nın xassəsini pozmamış oluruq. Və bu misala diqqət eləsək görür ki, kök altı 11-dən təqribən 3.3 çıxır. 4 böyükdür kök altı 11-dən. Amma kök altı 11 kiçikdir 3.5-dən. Deməli bu müsbətdir, bu isə mənfidir. Ona görə biz bunu olduğu kimi köçürə bilirik. Bura yaza bilirik. Amma bunu isə olduğu kimi yazmırıq, bunun əksini yazırıq. Kök altı 11 plus 3.5. Mütərizələri açsaq. Kök altı 11-ləri sarı getdi, 0.5. Bu misalda bu bərabərliyi ödəyən x-in aldığı qiymətlər çoxluğu soruşulur. Misala diqqət eləsək görürük ki, burada modulca x yazılıb. Moduldan hər zaman müsbət ədəd çıxır. Bəs x nə tər qiymətlər almalıdır ki, bu bərabərlik doğru olsun. Aydın məsələdir ki, x kiçik bərabərdir 0 doğru ola bilər. Nümunə göstərə bilərik. Məsələn, x bərabərdir mənfi 5 olsa, modulca x bərabərdir mənfi 5-in modulu da bərabərdir müsbət 5-ə. Mənfi x də bərabərdir mənfi, mənfi 5. Bu da bərabərdir müsbət 5-ə. Göründüyü kimi doğru bərabərlik alındı. Yəni x hər zaman 0-dan kiçik və 0 qiymətini ala bilər. Mənfi sonsuzluq 0 aralıq. Bizdən A plus B cəmi soruşulur. Misala diqqət eləsək görürük ki, iki müsbət ifadənin cəmini 0-ə bərabər edə bilər. İki müsbət ifadənin cəmi onda 0-ə bərabər olsun ki, bunlar ayrı-ayrılıqda 0-ə bərabər olsunlar. Yəni A minus 2 hər zaman 0-dan böyük bərabər və B plus kök altı 3 də hər zaman 0-dan böyük bərabər. Buradan belə çıxır ki, yəni A minus 2 bərabərdir 0 olduqda və B plus kök altı 3 bərabərdir 0 olduqda bunların cəmi 0-ə bərabər ola bilər. A bərabərdir 2, B də bərabərdir mənfi kök altında 3. A plus B bərabər olacaq 2 minus kök altında 3. Burada bu ədədin kəsir hissəsi soruşulur. Göründüyü kimi kök altında 7 təqribən bərabərdir 2.5. Onda mənfi 9 minus kök altında 7 bərabər təqribən mənfi 9 minus 2.5 təqribən bərabərdir mənfi 11.5. Mənfi 11.5 ədədində tam hissəsi mənfi 12-dir. Biz bilirik ki, kəsir hissə bərabərdir. Ədədin özündən onun tam hissəsini çıxırıq. Onda mənfi 9 minus kök altı 7 ədədinin kəsir hissəsi bərabərdir. Ədədin özü mənfi 9 minus kök altı 7 çıx onun tam hissəsi. Mənfi 12. Mənfi 9 minus kök altında 7 plus 12. Bərabərdir 3 minus kök altında 7. Bizdən bu fərq soruşulur. Bizə A, burada nümunə verilib ki, A plus B bərabərdir mənfi 12, A vur B bərabərdir 2. Yəni, 2 ədədin cəmi mənfidir və onların hasılı isə müsbətdir. Nümunə göstərmişəm ki, mənfi ədədlə mənfi ədəd toplayanda mənfidir. Mənfi ədədlə mənfi ədəd birbirinə vuranda müsbət olur. Deməli, A da kiçikdir 0-dan, B də kiçikdir 0-dan. Onda burada nəzərə alsaq, 1 bölünsün A, çıx. Modulca B-nin yerinə yazıram mənfi 1, çünki 0-dan kiçikdir B kvadratı. Dəvərə 1 bölünsün A, çıx olacaq plus B bölünsün B kvadratı. B-lərdən biri ixtisarı getdi, 1 bölünsün A plus 1 bölünsün B. Ortam haraca gətirsək, AB-də B plus A. B plus A-nın yerində mənfi 12, AB-nin yerində 2, cavab mənfi 6. Diqqət eləsək görür ki, 18 şagird belə oturub, 11 şagird isə belə oturub. Amma 18 və 11-ci yer eyni yerdədir. Yəni, Əli burada oturub. Ona görə bizdən cərgədə cəmi iki şagird olduğunu soruşur. 18 bölü 11-i tapırıq. Bərabərdir 29. Amma 29 götürmürük. Bir dənə əski götürürük. Nəyə görə? Çünki 18 və 11-ci yerlər elə eyni yerdədir. Yəni, hərəsindən bir dənə götürürük. 29 çıx 1. Bərabərdir 28. Deməli, cəmi 28 şagird oturur. 20 dənə ədədin cəmi x-dir.
Bizdən 20 dənə ədədin ədədi ortası şərtdə verilib. Biz bilirik ki, ədədi ortanın tabanda nə edirik? Ədədlərin cəmini onların sayına bölürük. Ona görə 20 dənə ədədin cəmi bölünsün 20-yə, bərabərdir şərtdə verilib 8 tam onda 4. Onda 20 dənə ədədin cəmi bərabərdir 20 vurulsun 8 tam onda 4 də bərabərdir 2 dəfə 4, 8, 2 dəfə 8, 10, 16, 168. Bizdən nə soruşulur? Bizdən 20 dənə ədədin cəminin 8-də 1 soruşulur. Yəni 168-in 8-də 1-i. 168 vur 8-də 1 bərabərdir 2, 21.